Milli Məclisin deputatı Fazil Mustafa paytaxtda qanunsuz tikililər və gecəqondu adlanan məhkumlaşma yerləri ilə bağlı problemlərdən danışıb. Kanal 13 Qafqaz İnfo'ya istinadən xəbər verir ki, parlamentdə çıxış edən deputat qeyd edib ki, adətən gecəqondularda regionlardan gəlmiş insanlar yaşayır. Onlar sosial həyat şəraitlərinə görə gəlib burada yaşayırlar. Onlar burada inək, qoyun saxlayırlar. Sulutəpədən başlamış fikir versək, görəcəyik ki, Bakı bir gecəqondu şəhərinə çevrilib. Vaxtilə məmurların öz başlanığı sayəsində Bakı paylanıb. Qanunsuz yaşayan vətəndaş məsələsi də bir problemdir. Ölkədə qurumlar arası münasibətlər olduqca acınacaqlı vəziyyətdədir. Bələdiyyənin verdiyi sənədi icra hakimiyyətləri qəbul etmir. Bir ölkədə ki, bələdiyyənin qərarı keçərli deyil, onda onun fəaliyyətini dayandırmaq lazımdır. Yüzlərlə qanunsuz evlər miras qalıb. Ona görə də qanunsuz evlərin özəlləşməsi məsələsini həll edək. Həmin şəxslərin öz rayonlarına qayıtması üçün şərait yaratmalıyıq. Vaxtilə Ankara da gecəqondu şəhərini xatırladırdı. Amma Türkiyə hökuməti bu məsələni də həll etdi deyə deputat bildirib.